Ümumi tarix 8-ci sınıf. Bölme Avropa ve Amerika 17. 18. əsrlərdə. Ders 19. Şimali Amerika'da Yeni İngiltere. Sərvət axtarışında olan Avropalıların Amerika qitəsini keşfetmesinden keçen bir əsr ərzində buraya xeyli Avropalı gəldi. 1619-cu ilde Amerika'ya Hollandiya gəmisi ilk qara dərili Afrikalıları gətirdi. Gəlmələr, qara dərililər satın alıb, qul etdilər. Qeyd edim ki, artıq 18-ci əsrdə ABŞ-ın şərq ştatlarının hər 8-ci sakini qul zəncidən ibarət idi. Qul alverçiləri, zənciləri o dövr üçün çox yüksək qiymətə, hətta 2000 dollara satırdılar. Zəncilərin yüksək qiymətə satılmasını Afrikadan ABŞ-a gəlib çatana dək yolda onların çoxunun qırılmaları ilə əsaslandırırdılar. Həqiqətən də tarixi mənbələrin məlumatlarına görə hər 10 zəncidən ABŞ sahillərinə yalnız bir nəfər sağ gəlib çıxırdı. Tumberio, yəni ölü daşıyan adı verilən bu gəmlərdə aparılan qeydlərə əsasən Afrikadan kölə vəziyyətinə salınaraq Amerikaya gətirilən qulların sayı 10 milyondan çox olmuşdur. Gəlmələr, qara dəliləri satın alıb qul etdilər. Yeni torpaqlar zəbt etmək ehtirası yerli hindularla toqquşmalara səbəb olurdu. İlk vaxtlar daha çox ingilislər gəlirdilər, lakin sonradan Avropanın digər ölkələrindən gələnlərin hesabına bu axın daha da sürətləndi. Onların gəlişi Amerikanın yerli sakinlərinə heç də xoşbəxtlik gətirmədi. Hindu tayfalarının bir çoxu soyqırma məruz qaldı. Bəziləri isə ölkənin insan yaşaması üçün son dərəcə əlverişsiz olan dağlıq ərazilərinə sıxışdırıldı. Avropalıların kütləvi şəkildə Amerikaya köçüb gəlməsi burada yeni, qüdrətli bir ölkənin təməlini qoydu. Qeyd edim ki, ABŞ-da Hindu soyqırımına dair faktlar Stinlik Tomoqafsız Hindular əsərində faktlara şərh edilmişdir. Faktlardan aydın olur ki, işğalçılar silah gücünə məhv edə bilmədikləri Hindu tayfalarını hile yolu ilə qırırdılar. Bartolome de las Casas yaşadığı illər 1474-1566-cı illər Qırmızı Dərli Qırğını adlı kitabında şəxsən şahid olduğu Hindu soyqırımını belə təsvir edir. Xristiyanlar 12 milyondan çox Hindunu məhv etmişlər. Onları iki üsulla məhv edirdilər. Ədalətsiz, qanlı, qəddar və müstəbid müharibə ilə və insanların köləliyə salınmaları ilə yeganə məqsədi xristiyanların qızıl əldə edərək varlanmaları idi. Bunları öz gözlərimlə görmüşəm. ABŞ yarandıqdan sonra da soyqırım davam etdirilirdi. Buna görə də Amerikada işçi qüvvəsinə ehtiyac yarandı. Gəlmələr işçi qüvvəsini Afrikadan zorla tutaraq Amerikaya gətirilən zənci qullar hesabını ödəməyə çalışırdılar. Şimali Amerikada ilk ingilis məskənlərinin salınması 1607-ci ildə Şimali Amerikada ilk ingilis koloniyalarının təməli qoyuldu. Koloniya məskunlaşdırılmaq üçün seçilən yeni əraziyə deyilir. Qeyd edim ki, 1607-ci ildə Şimali Amerikada
İlk ingilis məskanı olan Jamestown koloniyası sonralar Virginia adlandırıldı, yaradıldı. Köçüb gələnlərin sayı sürətlə artırdı. Bunun əsas səbəbi isə İngiltərədə torpaqsızlaşan kəndlilərin və dini təqiblərə məruz qalanların buraya kütləvi şəkildə axıb gəlmələri idi. Onlar tədricən ölkənin şimalına gedərək bir neçə koloniya yaratdılar. Bu koloniyaları Yeni İngiltərə adlandırırdılar. Qeyd edim ki, Şimali Amerikada Avropalılar tərəfindən yaradılmış koloniyalar bunlar idi. Jamestown koloniyası 1607-ci ildə Şimali Amerikada yaradılan ilk ingilis məskəni idi. Bir müddət sonra Virginia koloniyası adlandırıldı. Quebec məskənləri 1608-ci ildə Fransız kolonistləri tərəfindən yaradılmışdır. Massachusetts, Yeni Plymouth koloniyaları 17-ci əsrin 20-30-cu illərində salınmışdır. Salınmasında Britanlar faal iştirak etmişdilər. Pennsylvania koloniyası 17-ci əsrin 80-ci illərində Britanlar yaratmışdılar. Bu koloniyada yerli tayfaları ilə mehriban dostluq münasibətləri qorunub saxlanılırdı. Georgia koloniyası 1732-ci ildə İspanların, Hindu tayfalarının və ətrafdakı İngiliz koloniyaların basqınlarından qorunması məqsədi ilə yaradılmışdır. Koloniyaları İngiltərə kralı tərəfindən təyin edilmiş qubernatorlar idarə edirdi. Hər bir koloniyanın varlı kolonistlər tərəfindən seçilmiş qanunverici məclisi var idi. Qeyd edim ki, 1619-cu ildə koloniyanın idarə olunmasında kolonistlərin iştirakını təmin etmək üçün Amerikada ilk nümayəndəli orqan Assembleya yaradılmışdır. Köçüb gələnlər əvvəllər yerli əhali olan hindulara dinc münasibət bəsləyirdilər. Hindular ovçuluq, qismən də əkinçiliklə məşğul olurdular. Yeni sakinlər onlardan qarğıdalı və tütün becərməyi öyrəndilər. Bir qədər sonra hinduların torpaqlarının işğal edilməsinə başlanıldı. Yerli əhali ilə son dərəcə amansız rəftar edilirdi. Hindular sadəcə çox olmalarına baxmayaraq pis silahlanma, odlu silahın olmaması və ən əsası birləşə bilməmələrinə görə məğlub olurdular. Şimali Amerikada İngilislərin Virginia, Maryland, Şimali və Cənubi Carolina, Georgia adlı koloniyaları yaradıldı. Hindulardan zor və hilə yolu ilə əldə edilmiş torpaqlar hesabına Atlantik Okeanı sahillərində 13 İngiliz koloniyası təşkil edildi. 17-ci əsrdə müharibələr nəticəsində hinduların bir qismi fiziki cəhətdən məhv edildi, soyqırımına məruz qaldı. Digər qismi isə qərbə tərəf sıxışdırıldı. Bu tarixin Avropalılar tərəfindən törədilən ən dəhşətli soyqırımdan biri idi. 17-ci əsrdə Amerikaya gələnlərin çoxu ingilislər idi. Lakin bəzi koloniyalarda, yəni orta bölgədə olanlar, İsveçlər, Almanlar da məskunlaşmışdılar. Qeyd edim ki, Cənubi Carolinada fransızlar, cənub məskənlərində İtalyanlar, İspanlar, Portuqaliyalılar və İrlandlar da var idi. Amerika qitəsində Fransanın müstəmləkəsi olan Kanadada müstəmləkə idarəçiliyi 18-ci əsrin birinci yarısında dərin böhran keçirirdi. İngiltərədən fərqli olaraq Fransada koloniyaları köçürmək üçün
Artıq əhali yox idi. Daha bir qeyd dedim ki, 17-ci, 18-ci əsrlərdə Şimali Amerikada məskunlaşan Avropalılar bunlar idi. Holland, İsveç, Alman, Fransız, Portugal, İspan, İrland, İtalyan, İngiliz. 17-ci əsrin 30-cu illərində İngiltərə hökumət kolonistləri öz başına yerən əraziləri köçməyi, torpaqlar tutmağı qadağan etdi. 1763-cü ildən isə bu qadağa Allegan dağlarının qərbindəki torpaqları da aid edildi. Buna baxmayaraq kolonistlər qərbə tərəf köçür, hinduları qırıb, yeni torpaqlar tutur, məskən salırdılar. Müstəmləkələrdə əhali artırdı. Boston şəhəri Şimali Amerikanın ən böyük limanına çevrilmişdi. Ticarət sürətlə inkişaf edirdi. Ölkədən balıq məmulatları, gəmə vadanlığı, ağac materialları, spirtli içkilər ixrac olunurdu. Orta koloniyalarda ticarət daha geniş yayılmışdı. 17-ci əsrin sonu, 18-ci əsrin ortalarında Britaniya hökuməti Şimali Amerikada müstəmləkələrin əleyhinə bir neçə qanun qəbul etdi. Müstəmləkədə manufakturaların açılmasına və başqa məhsulların istehsalına qadağ qoyuldu. Bundan başqa müstəmləkədə bütün koloniyalarda buraxılan kağız pullar ödəniş vasitəsi kimi tanınmırdı. Kral ordusu mənzil və ərzaqla təmin etmək tələbi qoyulurdu. 765-ci ildə bütün saf məhsullarına vergi mührü vurulur və rüsum alınırdı. Qeyd edim ki, 750-ci ildə qəbul edilən qanunla koloniyalarda metal məmulatların istehsalı qadağan edildi. Digər qanuna əsasən bütün mallar, metal alətlər, parçalar və s. müstəmləkələrə İngiltərədən onun gəmləri ilə gətirilməli idi. Kolonistlərə manufaktur açmaq, yun parçası istehsal etmək qadağan edilirdi. Bu mərhumiyyətlərə cavab olaraq Şimali Amerikada İngiltərə hökumətinə qarşı Azadlıq Oğulları adlı gizli təşkilat yarandı. 1765-ci ildə koloniyalar öz nümayəndələrini New York'a qurultaya göndərdilər. Qeyd edim ki, İngiltərə hökumətində möhür rüsumu haqqında qanunun qəbul edilməsi koloniyaların nümayəndələrinin 1765-ci ildə New York'da müşavirəsinin keçirilməsinə səbəb oldu. Qurultayın qərarına əsasən İngiltərə parlamenti koloniyaların razılığı olmadan onlara vergi qoya bilməzdi. Eləcə də İngiltərənin koloniyalar üzərinə vergi qoyma səlahiyyəti rədd edildi. İngiltərədən gətirilən malların boykot edilməsi qərarı alınırdı. Buna baxmayaraq İngiltərə parlamenti koloniyalara satılan çayın gömrük haqqını artırdı. 1773-cü ilin dekabrında Austin şirkətinin salə yüklənmiş bir neçə gəmisi Boston limanına gəldi. Say, gömrük haqqı ödənilməklə əhaliyə satılmalı idi. Lakin əhali buna etirazını bildirdi. Gizli təşkilatların üzvləri hindu paltarları geyinərək gəmlərə hücum etdilər. Çay qutalarını suya atdılar. Bu hadisə Boston çay qonaqlığı adı ilə tarixə düşdü. Etiraz aksiyasına cavab olaraq İngiltərə hökuməti Boston limanını bağlatdırdı. Şəhər əhalisinə dəniz ticarəti ilə məşğul olmaq qadağan edildi. Tezliklə Şimali Amerikadakı bütün İngiliz koloniyalarında üsyan baş verdi. Bir çox yerlərdə silahlı dəstələr yaradıldı.
İngiltere müstəmləkəçilərinə qarşı silahlı mübarizəyə başlanıldı.